Salam dostlar. Elan elədiyimiz kimi, deməli, Pamukun məşhur Saf və Düşüncəli romançı kitabı üzərindən deməli biz intellektual və istedadlı yazar konusu haqqında bir balaca söhbət eləyəcəyik. Söhbətimə deməli girişi bir lətifə ilə eləmək istəyirəm. Bu ədəbi cəmiyyətimizdə belə məşhur olan bir söhbət var. Rəhmət Hüseyn Arif Moskvaya gedir və Əli Kərimi görür ki, nəsə belə yorğundur, dalğındır, deyir, neynirsən, gedək bir oturaq, nə işlə məşğulsan, deyir ki, filan-filan müəllifləri oxuyuram. Və orada Hüseyn Arif o dövrün bir çox insanların ruhunu ifadə edən belə bir deməli, qətiyyətlə söyləyir ki, sən oxuma, qəti şəkildə təsirə düşəcəksən. Bu məşhur söhbət əslində bir dövr Azərbaycan ədəbiyyatının belə deyək, taleyini müəyyən edən tezis olub, oxuma təsirə düşəcəksən, təbiliyini itirmə və uzun müddət bildiyiniz kimi bizdə hələ bu illərdə, bəzən son illərdə, bəzən müsahibələrdə falan belə söz gəzir ki, falan kəs Bakıya necə gəlib elə o cürdür, təbiliyini itirməyib, o nə bilim, kənd havasını, dağ havasını, şağıraq, bulaq nəğmələrini özündə saxlayır falan. Bu cür belə bir tendensiya var və təbii ki, ciddi sənət müstəvisində bu söhbətlər olduqca gülməlidir. Deməli, Hüseyn Arifin tezisinə qarşı başqa bir xalq deyimimizi qoymaq istəyirəm. Deyir, quyuya su töhməklə dolmaz. Yəni, quyunun özünün yəni mahiyyətində, cövhərində bu su gəlməlidir, bu hardansa bəslənməlidir. Mən özüm ədəbiyyatın, yəni sırf ədəbiyyatın o istedad tərəfinin, yəni fövqəli insan bir gücə, enerjiyə bağlı olduğunu özüm üçün yəqin eləmiş adamlardanam. Yəni burada müxtəlif münasibətlər var. İnsanlar var, düşünür ki, bütün proseslər insanın beyninin içərisində gedir və insan təcrübə ilə çox şeyə nail ola bilir. Amma gəlin görün, yəni bizim son dövrlə çox diqqətlə izlədiyimiz, təbii ki, böyük yazıcı, Nobel mükafatçısı Orxan Pamuk bu konu haqqında nə düşünür? Orxan Pamukun, deməli, Norton dərsləri kitabı var. O, gərək ki, Harvard Universitetindəki mühazirələrindən ibarət o kitabı tərtib ediblər. Orada məhz bu məsələni götürür, saf və düşüncəli romançı söhbətində bu məsələlərə çox ciddi şəkildə aydınlıq gətirir. Pamuk bu ifadəni Şillerdən götürüb, Şillerin belə bir məqaləsi olub, saf şair, düşüncəli şair. Bu bizim anlamda, yəni sadəlif və nə bilim, çox bilmiş kimi biraz tərcümə eləsək, biraz çox loru alınır. Yəni bizdə təxminən bunun qarşılığı kimi intellektual və istedadlı sözlərini işlədirik. Flankəs istedadlıdır, flankəs intellektualdır, flankəs intellektual deyilə sadəcə istedad hesabına yazır, flankəsin intellekti var ancaq istedadı yoxdur və yaxud zəifdir. Yəni, bu cür bölgülər aparılır. Ümumiyyətlə, oxucular, yəni insan və gənc yazarlar, təcrübəyə təzə başlayan insanlar bu seçimlərdə necə etməlidirlər? Pamuk bu suala cavab axtarır. Yəni, bunu qəribə bir metafora ilə ifadə edir, deyir ki, sürücü maşını sürərkən pəncərədən təbiəti seyr eləyir. Yolla deyək ki, gözəl bir xanım da keçir, uzun saçları var, yaraşıqlı ayaqları var. Sürücü maşını idarə eləyə, hətta pəncərədən həmin xanımın payız yarpaqlarının altından keçişini, nə bilim, çətirdən istifadə eləməyini, saçını, nə bilim, sağa-sola atmağını da eyni anda müşahidə eləyə bilir. Və burada, məsələn, bizim saf, sadəlöf dediyimiz, yəni sırf istedad hesabına yazan yazıcı dediyimiz insan burada müşahidədə deməli, maşında hərəkət elədiyini unudur. Ya gedib hansısa svetoforda qırmızıya düşəcək, ya başqa bir maşına vuracaq və yaxud iskors deyirik də, o karovka ayırmalarında səhvə yol verəcək və yaxud yersiz tormuzdan istifadə eləyəcək, yəni çaşıb qalacaq. Yəni ancaq həm düşüncəli yazıcı, belə deyək, sırf düşüncə hesabına hərəkət eləyən yazıcı, qadının gözəlliyinin, o estetik mənzərəsinin fərqinə varmadan, kənarın fərqinə varmadan ancaq mexaniki şəkildə maşını idarə eləməklə məşğul olur. Bunların bəs hansı doğrudur? Pamukun düşüncəsinə görə və mənim də qənaətimə görə bunların heç biri doğru deyil. Bunların hər ikisi olan təqdirdə biz deyən nəticəni əldə edə bilirik. Yəni, sürücü pəncərədən gördüyü mənzərənin estetik cazibəsinə düşərək, ondan təsirlənərək, həm də maşını çox ustalıqla idarə eləməkdir. Eyni zamanda gördüyü mənzərənin pəncərədən göründüyünün fərqinə varmaqdır. Yəni, ayıq yazıcı, düşüncəli yazıcı pəncərədən hansısa mənzəriyə baxanda, eyni zamanda o şüşəni də görmək qabiliyyətində
olan yazıçıdır. Yəni bu mənada bizdə çox vaxt tendensiyalar bu cür formalaşır. İstedadlı insanlar, yəni görürsən ki, mütaliədə istedadına güvənənlər, bizdə o belə bir ifadə də var, seyid cəddinə arxeyin olan kimi. Yəni istedadına güvənən, arxeyin olan və hər tərəfdən istedadlısan, istedadlısan sözü eşidən insanlar mütaliədə çox ciddi problem yaşayırlar. Görürsən, oxumaq istəmirlər. Hətta oxumağa qarşı onların içində qəribə bir istehza var. Və Hüseyn Arifin gəlib məntiqinə çıxırlar, oxuma təsirə düşərsən, oxuma, özü, oxuyub nəyə özünü göstərirsən, filan belə bir tendensiyalar var və hətta görürsən ki, hər hansı bir adam kitabla bağlı bir paylaşım eləyir, bir yazı yazır, o saat deyirlər özünü intellektual göstərmək istəyir, falan filan, belə-belə məsələlər. Yəni, bunları mən özüm, məsələn, elə Pamukun maşın metaforasından çıxış eləyərək bunları elə maşının özünün razvalına bənzətmək olar. Maşın idarə eləyən adamlar bunları çox yaxşı bilir. Maşının əgər razvalı, yəni təkərlərin tarazılığı yerində olmayanda maşın hökmən bir tərəfə çəkir. Razval yerində olmayanda ya sağa ya sola çəkir maşın. Rulu bıraxsan, o gedib deməli qaza törədə bilər. Düz yolla gedmir. Yəni intellektin gücü ilə ədəbiyyat yaratmaq istəyən insanlarda intellekt tərəfə mətn çəkir, ora doğru gedir. İstedadın gücünü eləmək istəyənlərdə isə istedada, o hissiyata və həssaslığa doğru gedir. Yəni onun ideyasında, mesajında müəyyən axsamalar, əsərlərin axsamalar müşahidə olunur. Yəni maşının razvalında o tarazılığı necə gözəl, dəqiqliklə o usta saxlaya bilirsə, yazıçı da saf və düşüncəli seçimində, intellekt və istedad seçimində hansından nə dərəcədə istifadə eləmək seçimində burada olduqca deməli ayıq və olduqca belə deyək çox bilmiş olmalıdır. Eyni zamanda bu çox bilmişliyin içində məhz o saflığı itirməməlidir. Yazıçı məsələn öz içindəki Hüseyn Arifi nə qədər itirirsə, mənim düşüncəmə görə əsl ədəbiyyatdan o qədər aralı düşür. Ancaq məsələn Əli Kərim elə misalında Əli Kərim bax məhz içində həm də Hüseyn Arifi qoruyub saxlayan, həm də onu yaşada bilən, o biz içində bir uşaq həmişə böyüməmiş qaldı belə bir ifadə var. Türklərdə də bu ifadə var. Yəni məhz o uşağı, o saflığı yazı adamı öz içində axıracan o sadəlövlüyü qoruyub saxlamalıdır. Yəni yazıçının bizlikləri məhz o nöqtələrə qədər işləməməlidir ki, oradan quyusu həmişə su ilə bəslənmiş olsun. Deməli, bu barədə müqayisələr qoşa qanat kimi də götürmək olar istedad və intellekt məsələlərini. Yazıçı əsasən də nəsrlə məşğuldursa, tutaq ki, şeirdə istedad faktoru bəlkə də faiz nisbətinə görə deməli, intellekt faktından yüksək ola bilər. Yəni, şeir daha çox, belə deyək, ehtizaz məqamı, daha çox ilham məqamıdır, nəinki nəsr. Xüsusən, iri həcmli əsərlərdə artıq təfəkkürün işə qarışması bir şərtə çevrilir. Elə şeirlər var ki, orada təfəkkür o qədər də gücə düşmür. Əslində, çox dərin fəlsəfi bir qayası olan şeir ola bilər, amma çox rahat yazıla bilər. Çünki ilham bəzən çox doğru istiqamətlərə gedir. Yəni, o təfəkkür məsələlərdə avtomatik həll olunur. Ancaq nəsr belədir ki, bu bir səhifədə ola bilər, 10 səhifədə ola bilər, amma bütöv kitab boyu, yəni istiqaməti düzgün aparmaq, mobil telefondakı kimi nömrələri axıracan düzgün yığmaq yəni təfəkkür, intellekt olmadan hardasa imkansızdır. Və mən açığı müşahidə elədiyim son dövrlərdə, hətta özüm də qarışıq yazıçılarda müşahidə elədiyim məhz ya təfəkkürün ya istedad məsələsinin axsaması ilə bağlıdır. Özü də bu adamların arasında qəribə bir özünü istedadlı sayan və özünü intellektual hesab eləyən bir cəbhələşmə də mövcuddur. Sanki bunlar bir qisim daha çox ədəbiyyatı intellekt faktı kimi, ideya faktı kimi izah eləyir, bir qisim hisslərin ifadəsi kimi, insan hisslərin ifadəsi və inikası kimi dəyərləndirir. Ancaq bunların hamısı, yəni məhz bu hisslərlə təfəkkür, bunlar iç-içə olan məsələlərdir. Orxan Pamuk məhz bu əsəri yazan insan özü bu seçimdə çox ağıllı nəticələrə gəlib çıxmış adamdır. Mən Pamuku bütövlükdə daha çox intellekt tərəfə aid yazıcı hesab eləyirəm, amma məhz o saf tərəfini də heç vaxt axsatmayan, o dərəcədə müəyyən məsələlərə nail olan gördüyünüz kimi bir yazıçıdır. Məsələn, bizdə nümunələr göstərmək olar Mövlud Süleymanlı. Mövlud Süleymanlı da mənim təqribi hesablamama görə, məsələn, istedad, intellekt ayrımçılığı, belə deyək də, bölgüsü 70-in 30-a, yəni istedad tərəfdədir. Hisslər və duyğular tərəfdədir. Məsələn, buna unikal nümunə kimi biz o tarazılığı Yusif Səmədoğlunun Qətil günü romanında görə bilərik. Yəni, orada insan hissləri, o ədəbi detallar, bədii estetik
ecazkarlıq kifayət qədər yaxşıdır. Ancaq mənim düşüncəmə görə o romanın çox böyük bir, yəni mənə görə qəbul eləmədiyim tərəfi məhz o atmosferin ümumiyyətlə Masev və Margaritadan götürülməsidir. Yəni o bu mənada o qurğusallıq, qurğu tərəfi romanın ağır basır. Yəni biz deyən məsələlərdən daha ağır basır. Yəni xüsusən gənclər bu məsələyə çox məncə diqqət eləməlidirlər. Yazıçı, nəsrlə məşğul olan, iri həcmli əsər yazan adam modern və postmodern romanların məsələn yüzlərlə keyfiyyətinin ən azı bir 70-ini, 80-ini çox nəzəri şəkildə, çox ciddi şəkildə bilməlidir onun nəzəriyyəsini. Yəni bunsuz heç cür mümkün deyil. Yəni hökm o deyil ki, hansısa bir romanda biz bunların hamısından istifadə eləməliyik. Heç bu, yəni heç bir izmin bütün xüsusiyyətlərini hər hansı bir əsərdə ehtiva eləmək mümkün deyil və lazım da deyil. Ancaq biz hətta istifadə eləmədiyimiz, bəyənmədiyimiz, mətndə qəbul eləmədiyimiz bu müasir priyomların demək olar ki, hamısını bilməliyik və mütaliyənin, informasiyanın siz diqqət eləyin dırnaqarası mənfilikləri hardadır, siz diqqət eləyin dili qüsurlu olan insanlar, biz dilinə etiraz elədiyimiz adamlar ki, bu nə cümlədir yazmışsan bunların hamısı intellektual baxımının zəngin insanlardır. Yəni bunu məhz istedadına güvənən adamlara üzümü tutub deyirəm ki, biz məsələn bu cür dil qüsurlarını görüb məsələn bu adam niyə belə yazır, bunun istedadı zəifdir qənaətinə gəlmək tələsməməliyik. İnsanın informasiyası artdıqca o təbiilikdən təbii şəkildə aralanır. Amma insan o təbiiliyi, məhz istedad dediyimiz, Pamukun saf dediyimiz nöqtələri axıracan itirməməsi böyük bir şərtdir. Yəni onu itirirsənsə sən artıq ədəbiyyatdan elmə doğru, eseistikaya doğru gedirsən. Və siz müşahidə eləyin, məsələn klassik bir müşahidə sizə deyim, Məhəmməd Füzulini götürək, onun məsələn ilkin dövr yaradıcılığı daha çox məsələn istedad nümunəsi idi. Yəni o yeni şeylər o qədər də eləmirdi, bildiyiniz kimi forma qəzəllər, o lirik qəzəllər Leyli Məcnundan başlayaraq artıq o başqa məsələlərə getdi və biz dediyimiz o saf və düşüncəli paralelini artıq götürmüş oldu və sonrakı əsərlərdə hətta biraz belə deyək ki, intellektual tərəfi ağır basırdı. Artıq gəlib elmi əsərlərə filana çıxmışdı. Nizami Gəncəvin özünün yaradıcılığında bunu müşahidə eləmək olar və Nizaminin bir misalını sizə demək istəyərdim. Dünyada nə qədər kitab var belə, çalışıb əlləşib gətirdim hələ, oxudum, sonra da vardım, hər gizli xəzinədən bir dür çıxardım. Məhz o gizli xəzinələrdən bir dür çıxardandan sonra həm də o saflığı, o təbiliyi, belə deyək, inanclı insanlar üçün Tanrının verdiyi istedadı itirməmək, qorumaq çox böyük bir şərtdir mənə görə ədəbiyyatda. Bu qədər, yəni hamıza yaradıcılıq uğurlar arzulayıram, hər halda çalışdım ki, vaxtımızın müddətində nələrsə deyə bilim. Çox sağ olun. Alındı.